Salam əziz dəyərli pasientlərim. Zamanımız çox kısıtlı olduğu üçün, az olduğu üçün bir sosial mesaj vermək istəyirəm sizlərə və bu şəraitdə verim, üzürlü sayın. Keçənlərdə bir 30'lu yaşlarda cavan qız mədə xərçəngi və artıq metastaz vermiş şəkildə gəldi otağımıza, müayinəmizə. Müayinə əsnasında verilən suallar əsnasında aydın oldu ki, pasient bir dəfə biopsiya verir, gastroskopiya olur, biopsiya verir, biopsiyanın nəticəsi mədə xərçəngi gəlir. Ailə isə bunu övladlarına yaraşdırmadığı üçün bu xərçəngi yox ola bilməz deyib qəbul eləmirlər. Üstündən 3 ay keçir, bir də gedirlər. Nə bilim, orada dədə-baba üsulları ilə, yəni alternativ təbabətdən istifadə edərək, müxtəlif vasitələrdən istifadə edərək, heç bir necə deyim, elmi əsası olmayan vasitələrdən istifadə edərək gedir, 2 aydan sonra təzdən gəlirlər, təkrar gastroskopiya olurlar, təkrar biopsiya verirlər. Və beləcə 3 dəfə bu hal təkrarlanır, hər 3 dəfə xərçəng gəlir. Və 3-cü dəfədən sonra, artıq metastaz olandan sonra, artıq iş işdən keçəndən sonra, artıq əlimizdə karsiomatozis tamamən yayılıb ərirə, heç bir vasitə bizə kömək etməyəndən sonra, sistemik tədavidə belə gec qalındıqdan sonra gəlib kömək istəyirlər. Baxın, mənim əzizlərim, Azərbaycan toplumu, mən uzun illər Türkiyədə yaşamışam, işləmişəm. Türkiyədə insanların oxuma kalitesi, ümumiyyətlə bilgi səviyyəsi, onlar çox oxumuş deyirlər, ancaq cahil də deyirlər, çox bilgilidirlər. Bizim millət biopsiyadan qorxuruq. Ay mənim əzizlərim, niyə biopsiyadan qorxursunuz? Tam tərsi, biopsiyanızı verin ki, içəridəki prosesdən məlumatlı olaq. Həmişə deyirəm, biopsiya nədir? Yemək bişirmişsiniz. Qonağın qabağına qoymadan öncə dadına, duzuna baxmaq deməkdir biopsiya. İçəridəki prosesdən bizə məlumat gətirir biopsiya. Nədir, nə deyil? Biopsiyadan qorxmayın. Biopsiya xərçəng yaratmır. Biopsiya xərçəngi artırmır. Biopsiya xərçəngi yaymır. Biopsiya lokal bir prosesdir. İçəri girir, bizə iynənin ucunda içəridən material gətirir. O əkilir və biz onunla bağlı məlumat əldə edirik. Bilmirəm hansı dildə, necə doğru dildə danışım ki, mən sizi məlumatlandıra bilim. Mənim əziz, dəyərli millətim, xalqım. Çox savadsızlıq və bu cahillik bu qədər erkən yaşda ölümlərə səbəb olur. Sizin savadsızlığınız ucbatından sizin övladlarınızı itirirsiniz. Əgər bir dəfə biopsiya